İkinci təyyarəyə yubanırıq. Ən böyük təsliyimiz Röya xanım xəstələnib. Şəhəri sel basdı. Dayanmadan yağıb. Yağışa düşmüşük. Heç nə görsənmir. Keyfi çox yaxşıdır. Valla o qədər dil xoruq ki. Şəhərin hər tərəfi bağlıdır və hərbiçilər şəhərin dörd tərəfində diyanıblar. Ölənlər var. Göz yaşardıcı qaz kimi bir oy. Nəfəs ala bilmirik. Yenə nəsə atdılar. Yaşaya biləcəyimiz bütün təsdiqlərin ən kralıdır bu. Səsimdən də gördüyünüz kimi xəstəlik keçkədə artır. Ay var burada. Rio karnavalını. Qasıtdı. Bizim şansımızdan. Bağlıdır. Ancaq sabahki gün iqlazur bağlıdır. Onsuz da zülümlə nəfəs alırıq. Tələb edirlər ki, təyyarədə 2 dənə maska taxmaq lazımdır. Kör peşman qayıtdı otelə. Yenə bağlanacaq yollar, yenə geri qayıda bilməyəcəyik. 3 günlük Lima şəhərində olduq. Onun 2 günü başa yetdi. Təslik üstünə davam edir. Hər günümüzə bir dənə mikro infarktlı stresslər keçiririk.